Bilirsizçi ilkini 9-10'da keçən gecə 6 gün ümumiyyətlə anasla bulundu. Gəncə Ağır Cinayətlər Məhkəməsində Tovuzda 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayət işi üzrə növbəti məhkəmə iclası keçirilib. Məhkəmənin önündə təqsirləndirilən şəxsin qardaşı Adil Süleymanov bildirib ki, İlkin Süleymanova ağır işgəncələr verilib, başına qazan keçirilib, soyuq su ilə isladılaraq tok verilib. Bundan əlavə bir çox ağır işgəncələrə məruz qalıb. Qeyd edək ki, Tovuz rayonunun Dondarquşdu kənd sakini Nərmin Quliyeva 2019-cu il noyabrın 21-də itkin düşüb. Onun meydi 2020-ci il yanvarın 6-sında yandırılmış vəziyyətdə tapılıb. 2020-ci il yanvarın 10-unda isə hadisəni törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini 1973-cü il təvəllüdlü İlkin Süleymanov saxlanılaraq istintaqa cəlb olunub. Hazırda ona Cinayət Məcəlləsinin 120.2.4, 120.2.9 və 144.3-cü maddələri üzrə ittiham elan olunub. Bilirsiniz ki, ilkini 9-10'da keçen gecə 6 gün ümumiyyətlə anasla burada şahid oldunuz. İlkin 6'dan tutulub, 10'a qədər bu gizli şəkildə saxlanıb. Yəni, hamı bilib, amma bunu rəsmiləşdirmirlər. 6'dan 10'a qədər də ilkinə işgəncə verilib ağır. 8'ində hətta ilkinin reallıq necədir, o cürdə ifadəsi də var, amma buna baxmayaraq yenə də ilkin orada saxlanılıb. 19-10'a keçen gecə artıq işgəncələri şiddətləndiriblər, anarşistik işgəncə verdilər. Eyni zamanda paralel şəkildə Şirzad Əskərov və onun komandası, köçmüş polis rəisi 4-5 nəfər həmin günü gecə saat 4 radələrində bizim evə Nərmin saxlandıran deyilən otağa gizli şəkildə girib, istədiyi bir əməliyyat aparıb, bir nə əməliyyat aparıb artıq o gizli şəkildə girməyə özü artıq hər şeyi ortaya qoyur ki, ilkinin işgəncə verilərək orada ilkindən zorla, baxın işgəncələri ilkin öz məhkəmədə deyibdir, başına qazan keçirilərək vurulubdur, çox ağır dəmir alətlə, dubunka ilə vurulub. Əl qolu bağlanıb, qarının ağına üstünə ağır yük qoyulub. Üzərinə soyuq tökülərək toka verilib. Düşünün, kim istənilən insan bu işgəncələri dözə bilməz. Mümkün deyil. Bəli. Yox, üzr istəyirəm. Bəli, gətirib burada da eyni işgəncələri onlara verəcəyi ilə bağlı təhdid olunub. Bəli, can şirin şeydir. Heç kim deyə bilməz ki, mən işgəncələri dözərəm. Dözən insanlar ola bilər müəyyən gün artıq. Amma məqsədli şəkildə ki, bu işgəncə ilkinin boynuna qoyulsun, qoyulacaq.